Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanaçı Akşin Fatih həbs olunan həmkarı Rəşad Dağlıdan danışıb. Baku Vez xəbər verir ki, Xəzər axşamı verilişinə qonaq olan sənətçi efirdə Dağlının oğluna və qızına səslənib. Fatih özünün və meyxanaçı həmkarlarının daim onların yanında olduqlarını deyib. Rəşad Dağlının qətl törətməsinə münasibət bildirən Akşin, onun yerinə olsaydım, bəlkə mən də özümü idarə edə bilməzdim, sözlərini söyləyib.